Mənim adım Teresa Nguyendir. Mənim 29 yaşım var. Mən Colorado Səhiyyə Siyasəti və Maliyyələndirmə Departamentində Colorado Seçim Keçidləri üçün ictimai əlaqətçisiyəm. Onların əyalətindəki ən böyük rolu Colorado Medisaiti idarə etməkdir və bizim departament daxilində digər sağlamlıq proqramlarımız da var. Amma deyərdim ki, bu bizim ən böyük rolumuz və tanıdığımız şeydir. Mən Medisait müştərilərinə, xüsusən qocalar evindən evlərinə qayıtmaqda Və ya cəmiyyətə qayıtmaqda maraqlı olanlara xidmət edən kiçik bir proqram üzərində işləyirəm. Beləliklə bir çox insanın orada olduğunu görürük, çünki başqa nə edəcəyini bilmirlər. Onların dəstəkləri yoxdur, onların burada icması yoxdur və ailəsi başqa ştatdadır. Bəzilərinin burada ailəsi var və həyatlarının sonuna doğru evə köçmək istəyirlər. Həyatlarının sonunu orada keçirmək istəmlər. Onlar buna layiqdirlər, çünki biz fərdi seçməyə inanırıq. Mənim əsas rolum cəmiyyətimizlə, maraqlı tərəflərimizlə, proqramda müştərilərimiz olan insanlarla həqiqətən əlaqə qurmaqdır. Mən tibbatçı müəssisəsinin işçiləri ilə də qarşılıqlı əlaqə qururam. Hal-hazırda ştat üzrə 13 müqaviləni idarə edirəm. Bu müqavilələr bizə digər variantlara baxmaqda maraqlı olan qocalar evində yaşayan sakinlərə seçimlər üzrə məsləhətlər verməyə imkan verir. Colorado ştatı üzrə icma əlaqəsi üçün düşünürəm ki, bir insanın ehtiyacı ola biləcəyi bəzi bacarıqlar Güclü ünsiyyət bacarıqları, əla vaxt idarəetmə bacarıqlarıdır. 8 saatlıq bir gündə sizdən asılı olan bir çox layihə və prioritetlər, həmçinin insanlar var. Buna görə də siz bu vaxtı harada keçirəcəyinizə qərar verməli və həqiqətən sizə ehtiyac olan hər kəsə yaxşı cavab verdiyinizdən əmin olmalısınız. Beləliklə mən ildə 50000 dollar qazanıram. Hər il ofisimizdəki bütün işçilər biraz daha çox maaş alırlar. Bu çox kiçikdir və buna görə də mən tezliklə böyük bir artım görmürəm. Bağmayaraq ki, departament daxilində öz mövqeyimizi inkişaf etdirmək üçün çoxlu imkanlar var və buna görə də mən bu gün həyecanlıyam. Düşünürəm ki, növbəti məqsədim idarə etməkdir və mən bir növ yolda olduğumu düşünürəm. Ona görə də bununla hara gedəcəyimi görmək həyecanlı olacaq. Daxil olduğum proqrama və xidmət etdiyim insanlara şəxsi əlaqə hiss etdiyim üçün fəxr edirəm və çox minnətdaram. Düşünürəm ki, təhsil almaq, işlə təmin etmək və müstəqil yaşamaq üçün lazım olan xidmətləri və dəstəyi almağa kömək edən çox ist라rlı var da, enlərimlə böyüdüyüm üçün çox şanslıyam. Ancaq, mən bu dəstəklər olmadan asanlıqla bir çox müştərimizin yerində ola bilərdim. Mən tibb bacısı müəssisəsində ola bilərdim və 29 yaşımda təsəvvür edərdim ki, bu mənim seçimim deyil. Bütün məyusluqlarım və ya işdəki bütün darıxdırıcı günlərim olduqca azdır. Çünki bilirəm ki biz bu çox az əhaliyə xidmət etmək və insanlara həqiqətən kömək etmək üçün əlimizdən gələni edirik. Beləliklə bu mənim ən sevdiyim hissədir.